Xoş gördüm, əziz davamçılarım. Sizi 5-ci həftədə. Bu həftədəki dərslər, yəni bu formatda olan dərslər artıq məndən pay və hədiyyə olan dərslərdir. Yəni biz sizlə bunun pul müqabilində danışmamışıq və mən sizə bu sözləri, bu dərslərə söz verməmişdim, amma mən özüm yeni öz kurslarımla nəsə öyrənirəm və onları eləyirəm. Həyatda onlar mənim qabağıma getməyimə bir səbəb olursa, onları sizlə bölüşmək istəyirəm ki, siz daha çox qabağa gedə biləsiniz. Əgər yerinizdə dayanmısınızsa, başlayasınız tərpənməyə və yaxud da əgər gedirsinizsə daha da çox sürətlə gedəsiniz. Deməli, əvvəlcədən sizə belə bir şeylər deyim ki, bu yol çətindir. Əgər siz heç nəyi bilməsəz, əgər siz hər şeyi mənim üçün çətin deyil, mən bacara bilmirəm, mən heç görürəm. Mən heç vaxt telefonla işləməmişəm, video düzəltməmişəm. Bu nədir filanca? Belə desəniz və belə düşüncədə olsanız və bu düşüncədə olsanız ki, mən bu gün bir video paylaşıram. Sabah kəşf et, partlayış, 100 dənə sifariş, səhifə belə partlayacaq. Bu düşüncədə olsanız onda tez yanacaqsınız və bu yola axıra kimi gedə bilməyəcəksiniz. Çünki hər bir uğurun sirri yolu uzun müddət davamlı gedə bilməkdədir və bu yolda gedə-gedə güncəllənməkdir. Məsələn, mən videolar düzəldirəm. Hər gün videomda daha yeni bir şeylər əlavə edirəm və hər gün davam edirəm və yeni videolarda yeni şeylər, yeni funksiyalar kəşf edirəm, onları tətbiq edirəm ki, videom daha da maraqlı olsun. Belə bir şey çıxır ki, mən həm yolumu davam edirəm, həm də ki, güncəllənirəm. Bax, siz də bu yolda sadəcə davam eləməlisiniz. Bəli, biraz çətin olacaq. Çətin olmalıdır da, normaldır. Əgər uğur deyilən bir şey asan olsaydı, onda bütün insanlar uğurlu olardı da. Amma görürsünüz 95% həyatda uğursuzdur. Çünki çətinliyin müqabilində güc gətirə bilmirlər. Məqsədləri və planlaması yoxdur. Bilmirlər hardan gəlirlər, hara gedirlər, nə işlə məşğul olmalılar. Belə fikirləşirlər ki, nəsə eləməliyəm, amma konkret bilmirlər. Biz sıfırdan, bazadan başlayacağıq ki, məqsəd və planlama. Əgər bu dərsə siz baxmısınızsa, yəni mənim canlı dərsimdə olmusunuzsa, bu dərsə baxın, keçin növbəti dərsə. Əgər baxmamısınızsa, onlayn kursa qoşulmusunuzsa, onda bu dərsə baxın 100% yolun əvvəlində ki, biləsiniz nə var, nə yox. Deməli, bizi həyatda baxın uğursuz insanlar var. Bir də uğurlu insanlar var. Bunların arasında bir dənə fərq var. Ki, onları ayrı. Birinin həyatında məqsədlənmə və planlanma yoxdur. Bunun həyatında məqsədlənmə və planlanma var. Deyə bax, bu iki şeyin sayəsində qabağa gedə bilir. Yəni, məqsəd qoyur qarşısına və onu çalışır və ona nail olur. Amma məqsəd qoymaq, mən gələcəkdə nəsə çoxlu pul qazanacağam, ya mən gələcəkdə maşın alacağam. Bu məqsədlər işləmir və həyata keçmir. Məqsədin düsturları var. Baxın, belə bir misal alacağım. Tutaq ki, siz mənə zəng vurmusunuz, deyirsiniz ki, özüm, tordasan, gəl görüşək. Birincisi, mən sizə deyirəm ki, mən Bakıdayam, gəl görüşək. Siz mənə nə vaxt gəlib tapacaqsınız? Heç vaxt. Çünki siz bilmirsiniz, mən Bakının arasında. Mən Gənclikdəyəm, siz Nərimanovdasınız. Siz Gəncliyə gələndə mən də gedəcəm Aynə Sultanovaya. Yəni, siz ora gəldiniz, mən gedəcəm Həzə Aslanova. Siz heç vaxt mənə gəlib tapmayacaqsınız. Ona görə ki, mən sizə konkret bir ünvan deməmişəm. Amma ikinci misal, siz zəng vurmusunuz ki, Əzəmət, sən hardasan? Deyirəm ki, mən Gənclik Mallda 4-cü mərtəbədə balkonda oturub kofe içirəm. Siz də Koroğludasınız. Siz məni gəlib çatmağınıza, tapmağınıza nə qədər vaxt gedəcək? Koroğludan Gənclik Malla 4-cü mərtəbəyə qalxmağa qədər nə qədər vaxt lazımdırsa 20 dəqiqə, 25 dəqiqə, o qədər vaxt gedəcək. Yəni ki, məqsədlər də belədir. Yəni ki, siz indi A nöqtədəsiniz. Getməlisiniz B nöqtəyə. Əgər siz bu B nöqtəni konkret bilirsinizsə, yəni mən Gənclik Mallda 4-cü mərtəbədə oturmuşam balkonda səni gözləyirəm, bu məqsədin konkret olmağı deməkdir. Yox, əgər mən Bakıdayamsa, mən nəyisə nail olmaq istəyirəmsə, onda sizin B nöqtəniz hardasa belə, burada belədir və siz yola çıxmısınız. Bilmirsiniz hara gedəsiniz, nətər tapasınız bu. Çünki bunun nöqtəsi yoxdur. Bu, buna gəlib bağlamır. Elə ki, bir sakit okeanda bir dənə gəmi, məsəl üçün, bax, bu şeydir də, adalardır və yaxud da ki, dənizin qırağıdır. Yəni, bu gəminin bir istiqaməti yoxdur deyə, bura gedir, sonra bura gəlir, sonra bura gəlir, sonra bura. Nə qədər buna enerji, vaxt sərf edir. Amma nəticədə heç yerə gəlib çatmır. Əgər sizin məqsədiniz yoxdursa və yaxud da ki, məqsədiniz varsa, amma konkret deyilsə, məsəl üçün, indi məqsədlərə keçəcək, izah edəcəm. Onda siz nə B nöqtəsinə, yəni bir yerə gəlib çata bilməyəcəksiniz. Həyatda da uğurlu insan olmayacaqsınız. Bu qədər qısa. İndi məqsədlər necə yazılır, necə olur və onlara necə çatmaq lazımdır, onun haqqında indi ətraflı danışacağıq.
Tak, bunu da silirik. Bunu o birisi otaqda deyən tələsin versinlər də ya. Deyən bunu o birisi otaqda üzbəüz otaqda. Olmalı. 11-ci götürəcəm. Burada, bu nədir? Deməli, texniki problemlər olmağına baxmayaraq biz davam edirik. Значит, məqsədlər nə deməkdir? Məqsədlər bizim B nöqtəmiz. Yəni ki, yanvarın 1-idir. Mən 31 dekabra nəyəsə nail olmaq istəyirəm. Konkret məqsədlər yazıram. Tapdın? Vermə. Yox, krönkanı silmək lazım. Hə. Pauzaya qoy. Yoxsa onda deməli məqsədlərin bir düsturu var. Biz necə məqsəd qoymalıyıq ki, onlara 100% nail olaq. Və bir şey yadda saxlayın ki, Allah Quranda buyurur ki, kim nəyə can atırsa biz onu ona çatdıracağıq. Yəni siz məqsəd qoyursunuz, çalışırsınız, ona nail olacaqsınız. Allah sizə qismət edəcək ona nail olmaq. Yox, məqsəd qoymursunuz, ya məqsədiniz konkret deyilsə, əlbəttə ki, siz heç nəyə nail olmayacaqsınız. Deməli, məqsədin bir neçə düsturu var. Birinci düstur budur ki, məqsəd vaxta bağlı olmalıdır. Yəni ki, interval olmalıdır. Siz deməməlisiniz ki, vaxtda 1 il olmalıdır. 1 il. Və 1 il ərzində siz nə edə bilərsinizsə, onları yazmalısınız vərəqə. İndi biz onu keçəcəyik. Necə yazılır? Sonra ikincisi, məqsəd konkret olmalıdır. Konkret yəni ki, məsələn, mən maşın istəyirəm, konkret məqsəd deyil. Çünki hansı maşın istəyirsən, nə rəng istəyirsən, nə bilim, içi necə olacaq, görünüşü nə tər olacaq. Amma mən desəm ki, məsəl üçün, mən Range Rover istəyirəm, qara rəngdə. Hə, bu konkret məqsəddir. Fiyovca mənim ağlıma gəlir ki, mən qara Range Rover istəyirəm. RR. Sonra, məsəl üçün, mən çoxlu pul qazanmaq istəyirəm. Konkret, yox, uca məqsəddir. Konkret, deməli, bu konkret deyil, bu konkretdir. Mən maşın istəyirəm. Maşın. Amma mən qara Range Rover istəyirəm. Mən çoxlu pul qazanmaq istəyirəm. Çoxlu pul nə qədər? Yəni konkretdə rəqəm olmalıdır. Rəqəm ya da ki, məhsulun adı. Maşında məsəl üçün Range Rover adıdır. Pulda məsəl üçün mən çoxlu pul yox, mən hər ay məsəl üçün 10.000 manat pul qazanmaq istəyirəm. Bax, bu uca konkret məqsəddir. Üçüncü düstur. Məqsəd inandırıcı və real olmalı. Yəni siz 1 il ərzində nə edə bilərsiniz? Özünüzə nəyə inanırsınız? Məsəl üçün, bu dəqiqə heç nəyiniz yoxdur. Gələn il siz Port-Bakıda ev almağınız mümkün deyil. Çünki yəni ona bir neçə il lazımdır çalışmaq. Mən burada desəm ki, mən gələn Port-Bakıda ev almaq istəyirəm, mən bir müddət sonra o məqsədə inanmayacağam və o mənim üçün belə nağıl kimi gələcək. Amma mən desəm ki, məsəl üçün, mən gələn il 20.000, ya gələn ildə dekabrın sonundayıq, gələn il məsəl üçün 40.000 pul yığmaq istəyirəm, əlimdə zapas, onda nəyisə xərcləmək istəyirəm. Gələn deyəcəm ki, məsəl üçün, mən dekabrın 31-nə kimi 40.000 pul yığdım. Məsələn, bu konkretdir. Çoxlu pul, yox, real yəni ki, siz inanmalısınız ona. İnanmadığınız şeyi yazmamalısınız. Sonra və dördüncü düstur odur ki, keçmiş zamanda yazılmalıdır. Keçmiş zamanda. Yəni ki, mən keçmiş və yaxud da ki, indiki zamanda yazılmalıdır. Bu necə olan bir şeydir? Yəni, məsəl üçün, mən deyirəm ki, mən Range Rover almaq istəyirəm. Mən yazmıram ona ki, mən 26-cı ildə məsələn Range Rover almaq istəyirəm. Mən yazıram ki, bunu indi silirik. Məsəl üçün, indi 25-ci ildir də. Yazırıq ki, 2026-cı ildə video yazır, hə? Çox vaxt aparacaq. Yox, 5 dəqiqə. Yox, çoxdur. Yox, çox. Yaxşı tez. Salam əleykum. Deməli, məqsəd qoyursunuz, bir dənə vərəq açırsınız və yazırsınız ki, 2026-cı ildə mən 2 dənə nöqtə qoyursunuz, yazırsınız 1.
Məsələn, aylıq nə qədər pul qazanmaq istəyirsiniz və ona inanırsınız ki, gələn il onu eləyə biləcəksiniz. Məsəl üçün 2000 manat. 2000 manat tortdan qazanmaq çox asandır. Günə 2-3 dənə sifariş götürsəz, uje 2000-i keçirsiniz. Yazırsınız ki, ayda, yox, hər ay 2000 manat qazanıram. İndiki zamanədə yazırsınız. Yəni indiki zamanədə, keçmiş zamanədə. Keçmiş zamanədə məsəl üçün maşına gələndə məsəl üçün deyirsiniz ki, ikinci məsələ, məsələn özünüzə nə inanırsınız ki, gələn il ala bilərsiniz. Məsəl üçün tutaq ki, bir 10 minlik maşında 10-15 min arası bir maşın götürək. Tutaq ki, Mercedes, məsələn, Teşka 10-15 min arası 11 götürürsünüz ki, aldım. Hər ay olan şeyləri indiki zamanədə yazırsınız ki, mən bunu hər ay edirəm. Məhsula gəlincə isə bunu yazırsınız ki, mən artıq bunu əldə etdim. Sonra məsəl üçün yazırsınız ki, çoxlu tanışlar istəyirsiniz də, yazmırsınız ki, mən çoxlu insanlar tanıyıram. Yazırsınız ki, mən hər ay 10 yeni insanlar tanış olurum. Məsəl. Dördüncüsü, məsələn, Instagram səhifənizdə bir il ərzində 50 min takipçi yığa bilərsiniz. Çox asandır. Yazırsınız ki, mənim Instagramda 50k, yəni 50 min takipçi var. 50 min takipçi çox asandır. Yəni mən son 4 ayda onun hər ayda 25 min takipçi yığdım. Bir aya 25 min. 2 aya mən bu rəqəmi yığdım. Yəni düzgün strategiya, düzgün videoları çəkib kəşfətə sala bilsəz 50 min, yəni gələn il 12 ay ərzində heç nədir. Konkret heç nədir. Belə məqsədlərinizi yazırsınız, konkret bir şeylər yazırsınız. İstədiyiniz konkret, indiki və ya keçmiş zamanədə konkret ya rəqəm, ya məhsulun adını yazırsınız. Yəni çoxlu pul, çoxlu tanış, çoxlu sifariş falan, mən belə mükəmməl falan. Bu mücərrəd sözlərdən, mücərrəd nə deməkdir? Yəni ki, mən ona toxuna bilmirəm, onu hiss edə bilmirəm. İyiləyib, qoxlayıb görə bilmirəm. Başa düşdünüz? Mükəmməl tort ustası yazmırsınız. Yazırsınız ki, mən məsəl üçün hər ay 30 dənə tort götürürəm. Məsələn, getdikcə artırırsınız da 30 dənə yox, 30 dənə tort gündə bir dənə tort deməkdir. Siz mənim dediklərimdən istəyirsiniz, günə 2, 5, 10 arası tort götürə bilərsiniz. Tutaq ki, günə 5 dənə tort götürməyə məqsədiniz var da. Ola bilsin ki, yanvarda, fevralda 5 dənə zakaz götürməyəsiniz, amma hər gün dediyimi eləsəniz, çalışsanız, uje məsəl üçün ola bilsin avqustda, sentyabrda da uje 5-10 arası sifariş götürə bilərsiniz. Hələ ki 5 yazaq da. Mən hər gün 5 tort edirəm. Всё. Ayda da bu eləyir 150 dənə tort. Konkret məqsədlər qoyandan sonra yadda saxlayın. İş elə bir şey deyil ki, siz ona başlayan kimi nəticə gəlsin. İş çətin günlər də olacaq, nastroyeniyanız da olmayacaq, iş getməyəcək də, belə olacaq. Yəni biz bunun hamısını keçə gəlmişik və hələ də keçirik. Yəni hər gün çıxıb pul qazanmaq alınmayacaq. Bir gün çox olacaq sifariş, bir gün heç gəlməyəcək. Bir gün demotivasiya olasınız, bir gün motivasiyalı olacaqsınız və s. Bu məqsədlər olanda siz biləcəksiniz ki, sizin B nöqtəniz hardadır. Yəni siz gələn ildə nəyə nail olmaq istəyirsiniz və siz indi burdasınız, hara gedirsiniz. Bax bu hara gedirsiniz deməkdir. Əgər bu varsa, siz çalışanda rahat çalışacaqsınız, biləcəksiniz nə görə çalışırsınız və s. Bu olmasa, siz gedirsiniz. Bunlar yoxdur da heç bir. Siz gedirsiniz, bilmirsiniz hara gedirsiniz və heç yerə də gəlib çata bilməyəcəksiniz. Bir gün, 2 gün, 3 gün yorulacaqsınız, başını buraxacaqsınız. Deməli, yolun əvvəlində bax bu məqsədi yazmaq vacibdir. Baxın, bu mənim bloknotumdur və bunun hardasa 4 yaşı var. Mənim indi 26 yaşım var və mən bu bloknotu alanda mənim 23 yaşım var idi. Və baxın, təsadüfən o günlər bir dənə səhifə açdım və gördüm, həqiqətən kədərləndim. Yəni çox gözəl hisslər bürüdü məni. Mən 23 yaşımda bura yazmışam, mənim həyatımda olmayan şeyləri ki, mən onlara nail olmaq istəyirəm. Baxın bunlar. İndi bir oxuyacağam, danışacağam ki, sizə motivasiya olsun. Və artıq 3 ildir keçib üstündən. 3 ilə mən bunun hamısına yox, 90%-nə nail olmuşam deməli. 80%-nə də. 1-2 dənə şey qalıb, onları da deməyəcəm. Bu məqsədlər yazanda heç kimə deməyin.
Çünki siz bunu kiməsə deyəndə beyin elə təsəvvür edir ki, siz artıq buna nail olmusunuz, o enerjini verməyəcək sizə. Baxın, burada mən yazmışam ki, mənim 23 yaşım var. Yazmışam ki, 24 yaşımda 2 dənə nöqtə qoymuşam. Məndə Optima var. Optima maşındır da, Kia Optima'dır. 22 min qiymət var idi biz onu alanda. 23 yaşımda yazdım, 24 yaşımda biz Optima'nı aldıq. Həqiqətən də aldıq, sürdüm falan, satdıq, indi başqa maşın almışıq. Sonra yazmışam ki, iPhone 14 Pro Max-ım. Onda hələ mən cındır 200 manatlıq bir dənə telefon işlədirdim. Hal-hazırda indi dərs yazılır mənim telefonuma 15 Pro-ya, iPhone 15 Pro-ya. Takipçilər 30 mindən çox. Hal-hazırda 86 min takipçim var. Onda mənim hələ 30 min takipçim yox idi, az idi. Sonra böyük güc və motivasiya. Hal-hazırda mənim böyük gücüm və motivasiyam var. Yəni çoxlu eləməyə, dağıtmağa bu dəqiqə çox böyük enerji var. Rahat və asan həyat. Onda mən yaşadığım həyat mənim üçün asan bir deyil idi. Yəni çətin idi. Tezdən tez dur, gec yat. Çünki marşrut yazmalısan, kuryerlər gəlməlidir, tortları aparmalıdır. Mən də bu işin idarəçisi idim. İşçilər var idi, onların üstündə durmaq. Tortların üstə şəkillər də mən işləyirdim. Onları 1 saat, 2 saat hər gün işləmək, sonra çıxartmaq, sonra kəsmək. İstoriyalar. Yəni gənc olaraq mən o həyatdan ləzzət almırdım. Mən də gedib gəzmək istəyirdim. Özdə nişanlı vaxtlarım idi. Gecə gedib çöldə nişanlımla gəzmək istəyirdim. Yəni davanlığımı eləmək istəyirdim də yaxşı mənada. Amma gedə bilmirdim. Çünki mən işləri görməliyəm. Yatmamış, yuxum gələndən sonra da mən onu işləyə bilmirdim və sabah aləm dəyirdi bir-birinə. Ona görə mən gecə onları görməli idim ki, tez yatım, sonra tez durum. Durmaqdan da tez zəhləm qaçırdı. Hələ də zəhləm qaçır, amma yenə də onda lap tez dururdum da 7-də 8-də durmaq hara, indi 9-da 10-da durmaq hara. Və onda mən istədiyim həyatı yaşamırdım. Onda burada yazmışdım ki, rahat bir həyat yaşamaq istəyirəm. Görürsüz, bu mənim B nöqtəmdir. İllər keçdi və mən artıq ona nail oldum. Sonra ağıllı, fədakar, gözəl, dindar həyat yoldaşı. Dindardan başqa bütün hamısına nail olmuşam. Bir dənə dindar olmaq qalıb, o da yavaş-yavaş inşallah gələr. Burada bir məqsədim var ki, ona nail olmamışam və onu sizə demirəm. Çünki desəm, ona artıq beyin nail olmuş kimi hiss eləyəcək və başım buraxacaq o məqsədin. Enerji verməyəcək mənə. Sonra asan və gözəl iş, asan və sevimli iş. Onda mən işləyirdim, pul var idi, amma sevimli iş deyil idi. Çünki məcbur və zorla özümü eləyirdim ki, blank yazmalıyam, şəkil çıxartmalıyam, tezdən kuryer yola salmalıyam, sonra işçilərlə danışmalıyam, təcil zakazlar gəlir. Onlara da 1-2 saat vaxt gedir, istirahətə vaxt qalmırdı da. Yəni iş sənindir, biznesmensən, amma özün biznesində işçi kimi işləyirdin də, o ləzzət eləmirdi. Və bura yazmışdım ki, asan və sevimli iş. Hal-hazırda mən asan və çox sevimli bir işimlə məşğulam, çünki insanlara öyrətməklə məşğulam və onların həyatını yaxşıya doğru aparmaqla məşğulam. Mən məsələn kiməsə nəsə öyrədəndə ləzzət alıram. Mən məsəl üçün bu videonu yazıram, sizə nəsə öyrədirəm, mən bundan böyük həzz alıram. Və həqiqətən artıq buna da nail olmuşam. Sonra bir dənə məqsəd var ki, ona nail olmamışam sonra. Böyük məqsədlər və planlar. Həqiqətən bu dəqiqə mənim çoxlu böyük məqsədlərim və planlarım var. Bir də axırıncı bir dənə də bir şey var, ona da nail olmuşam. Yəni yazdığımdan cəmi 3-4 dənə şeyə hələ nail olmamışam. O da ki, zaman alır ona görə. Yəni bu məqsədlər görürsüz, mən bunlara yazdım və 3 ilə nail oldum. Hər gün çalışmaqla. Siz bunu qoydunuz, elə şeylər yazın ki, siz buna 1 il nail olasınız. Əgər 1 ildə nail ola bilməsəz, növbəti ilə təzədən yazarsınız o məqsədi. Və belə illər ərzində bir şeyə çox nail ola bilərsiniz. Yadınızda saxlayın ki, bir insan, ağılsız insan qısa müddət intervalda elədiyini, yəni tutaq ki, 1 ay, qısa müddət intervalda elədiyini çox şişirdir. Məsələn, deyir ki, mən 1 aya 10 min manat pul qazanacam. Hərçənd ki, keçən ay cəmi 500 manat pul qazandım. O, 1 ayda elədiyini çox şişirdir, həddindən artıq. Amma uzun müddət intervalda, yəni tutaq ki, bu 12 aydır, 1 ayda elədiyini çox şişirdir ki, mən məsələn 10 min qazanacam. Amma 11 ay ərzində məsələn də uzun müddət intervalda elədiyini çox kiçildir. Əşi 11 aya mən filan şey, nədir var gördüm, mən 11 ay. Amma əslində nətər olur? Əslində o 1 aya buna nail ola bilmir, amma 11 aya buna həqiqətən nail ola bilər. Əgər çalışsa. Siz də məqsəd qoyanda 1 aylıq, 10 günlük, 1 həftəlik məqsəd qoymayın. Həmişə uzun müddət intervalda 1 illik qoyun və bunu yazdınız. Bura məsəl üçün heç nə artıq yazmırsınız. Mənim bir tələbəm var idi, bura yazmışdı ki, göyə 1 ay. Məsələn, birinci məqsəd, ikinci məqsəd yazmışdı 3 aya, göyə 3 aya buna nail olacam. Bunu yazmırıq qətiyyən, çünki bəlkə biz buna məsələn 3 ay yox, 2 aya nail olduq. Özümüzü niyə gecikdiririk?
Bu detallı xırdalçını yazmaq lazım deyil. Sadəcə konkret məqsəd yazırsınız, indiki və yaxud keçmiş zamanədə və ona lazımdır. İnanmaq lazımdır və salam. Bu məqsəd bizim həyatımızda olanda onda biz nəyisə həyatda nail ola biləcəyik. Bu məqsədlərə aid bir dərsdir və indi planlamaya aid bir şey də deyəcəm və bizim burada dərsimiz bitəcək. Planlama nədir? Planlama da budur ki, planlama yazırıq. Planlama 24 saat. Orta statistik Azərbaycan xalqı niyə uğursuzdur? Çünki onların günü belə başlayır ki, qadınlar götürür. Yəni siz qadınarsınız, sizin gününüz belə başlayır ki, tezdən durdunuz, ya telefona biraz baxırsınız, sonra uşağa yemək düzəldirsiniz, uşağı aparırsınız, məktəbə gətirirsiniz, yemək bişirirsiniz, evi yığışdırırsınız, sonra 5-10 dəqiqə vaxt tapdınız, biraz da telefona baxdınız, reels videolara belə baxdınız, getdi, axşam gəldi yenə eyni şey falan. Nə qədər vaxt tapsanız, sadəcə vaxtınız bax belə videoları keçməklə keçir. Amma bu planlamanın olmamağı nəticəsidir və əgər 1 il ərzində götürsək, yəni 12 ay ərzində, daha 12 ayda elə 365 gün. Bir insan planlamasız yaşayanda necə olacaq? Bir insan planlama ilə yaşayanda necə olacaq? Planlama nə deməkdir? Planlama mənim sabahsı gün üçün gördüyüm işlər. Mən onları qabaqcadan yazıram ki, məsələn, mən sabah məqsədim üçün, yəni səhifəmdə çoxlu takip qazanmaq üçün mən video paylaşmalıyam da. Birincisi mən videonu öyrənməliyəm, necə paylaşırlar, necə düzəldirlər, hansı videolar və s. Və gecə yatmamışdan qabaq yazıram ki, sabah mən video dərsini öyrənəcəm. Markerimizdə çizdim. Bu marker dözə bilmədi dərslərin şeyinə. Yazıram ki, sabah mən video haqda 1 saat məsəl üçün dərslərə baxacağam. Mənim dərslərimə ya başqa yerdə, ya 1 saat məsəl üçün məşq eləyəcəm. Artıq dərsə baxmısınız, məşq eləyirsiniz, öyrənirsiniz. Və yaxud da yazırsınız ki, mən sabah məsəl üçün bir dənə video düzəldib paylaşacağam. Və yaxud da ki, ingilis dilini öyrənmək istəyirsiniz, yazırsınız ki, mən sabah bu məqsədə çatmaq üçün 5 dənə söz öyrənəcəm. Bura sadəcə məqsədə çatmaq üçün olan işlər yazırsınız. Yəni ki, tezdən durmaqdır, diş sürtməkdir, ayaq yoluna getməkdir, yemək yeməkdir, uşaqları məktəbə aparmaq, yemək bişirmək, evi yığışdırmaq. Hər gün rutin olan işinizi yazmırsınız. Planlamaya o lazım deyil. Yəni siz onu oraya yazsanız da eləyəcəksiniz, yazmasanız da eləməlisiniz də hər gün elədiyiniz bir şeydir. Məktəbə getdim, gəldim, yatdım, namaz qıldım falan. Bunların hamısı heç bir şey lazım deyil. Bizi məqsədə yaxınlaşdıracaq əməllər yazırıq. Məsəl üçün, mən yazanda nətər yazıram? Mən yazanda məsələn yazıram ki, sabah 5 səhifə kitab oxuyacam. Sonra yazıram ki, sabah bir dənə video paylaşacağam. Sabah mən bunu eləyəndə üstünə xətt qoyuram ki, mən bunu elədim. Və nə qədər çox xətt qoysaq, o qədər bizə çox iş görmüş olacaq. Plus vərəqə yazdığımıza görə biz bilirik ki, biz nə etməliyik. Yəni sabah bizim 5-10, 20 dəqiqə, 30 dəqiqə vaxtımız açılsa, biz vaxtımızı boş-boş videolarda keçirib özümüzü məhvəyə doğru aparmayacağıq. Biz 5 səhifə kitabımızı oxuyacağıq. Bir video düzəldib paylaşacağıq. Bir nə bilim başqa bir şey eləyəcəyik ki, biz məqsədə doğru çataq. Və 1 il ərzində əgər siz planlama ilə yaşamasanız, onda 1 il ərzində nə qədər o yarım saat, tutaq ki, hər gün 30 dəqiqə, əslində 30 dəqiqə deyil də, hər kəs günə 1 saat, 2 saat vaxtını boş-boş reelslər öldürür. Hər gün 30 dəqiqə təsəvvür edin, siz reelslərə baxırsınız və heç nə öyrənmirsiniz. Axırda 365 gün keçəndə axırda ilin əvvəlində hardaydınızsa, ilin axırında da eyni yerdəsiniz, sıfırdasınız. Amma sizin rəqibiniz, sizin yaşadığınız rəfiqəniz, dostunuz, o hər gün 30 dəqiqə vaxt açılanda ya məsəl üçün tort sıvırdı, sıvaq öyrənirdi, ya yazı yazırdı, yazı öyrənirdi, ya kant qoydu, kant öyrəndi, ya Instagramın üzərində işlər apardı, videolar düzəltdi, süni intellektlə işlədi və s. Bir il ərzində artıq onun səhifəsi var, hardakı 15 min takipçisi var. Məsələn də 15 min yox, 75 min götürək. 75 min də bir ilə qazanmaq çox asandır. 75 min takibi var. Hər ay 3000 manat pul qazanır. Sadəcə gündə buna yarım saat vaxt sərf etmirlər və axırda ilin sonunda o gəlib çatır B nöqtəsinə, istədiyi nöqtəyə gəlib çatır. Həyatda harasa gəlib çatmaq üçün bax bu etapları, bu proseslərdən 100% keçmək lazım. Yəni siz məqsədi vərəqə yazmadınız, hər gün ona baxmadınız. Gözünüzü yummadınız. Onu təsəvvür edib ona kayf tutmadınızsa, siz bilirəm də mən çoxlu pul qazanmalıyam.
gedim işləyim. Bir gün, 2 gün mən sizə söz verirəm, inanıram ki, 4-cü gün, 5-ci gün, 7-ci gün vsyo, qurtardı getdi. O söhbəti gördünüz ki, bir çətinliklə əmələ üz-üzə gəldiniz. Vsyo, o söhbətin başını buraxacaqsınız, qurtardı getdi. Bir də ona bir də qayıtmayacaqsınız. Amma planlama olanda bilirsiniz ki, gündə nə etmək lazımdır. Məqsədlər olanda bilirsiniz ki, nə hara gedirəm, nə etməliyəm və s. və s. Yəni bu hamısı bir insanın formalaşmasına səbəb olan bir şeydir. Baxın, bu da mənim hal-hazırda indiki məqsədlərimdir və mən onu bura yazıram. Görün nə qədər məqsədlər var. Və bu yaxınlarda bir məqsədimi də bağladım. Burada hələ bir neçə məqsəd var ki, hələ üstün xətt deməmişəm. Məsəl üçün, yox demirəm. Bu mənə qalsın. Yəni ki, bahalı bir şeydir. Son zamanlarda onu aldım. Amma çoxdan məqsəd qoymuşam. Yəni siz bir şey vərəqə yazanda, sizin sabah əlinizə pul gələndə, məsələn 100 manat gələndə siz baxacaqsınız ki, sizin məqsədiniz var. Pulu xərcləməyəcəksiniz. Yığacaqsınız, üstünə də 100 manat qoyacaqsınız, üstünə də 100 manat qoyacaqsınız. Axırda məsələn 365 manat oldu, nəsə alacaqsınız. Yox, sizin məqsədlər olmayanda bu gün əlinizə 100 manat düşdü, onu aparıb verəsiniz lazımsız şeylərə və düşəcək sıfıra ya 20 manata. Sabah yenə 100 manat əlinizə düşdü, aparıb verəsiniz, qalacaq əlinizdə o manat düşür. Heç bir məqsədə, heç bir yerə gəlib çata bilməyəcəksiniz, özünüzə lazım olan şeyləri ala bilməyəcəksiniz. Həyatda da illər keçəcək, illər gedəcək. Amma siz yenə də 0, 0, 0, bütün illərdəki kimi 0, 0-da qalacaqsınız. Ona görə əvvəldə bu məqsədləri planlamanı yazın özünüz üçün ki, gələcəkdə biləsiniz hara gedirsiniz və nəyəsə nail olasınız. Vsyo, bu dərsimizdə də bu qədər. Biz yeni dərslərin bax belə qısa-qısa olacaq ki, 2 saat olanda ona baxıb bitirmək, başa düşmək çətin olur da. Belə qısa-qısa olacaq ki, siz bunu baxıb praktik eləyib eləyə biləsiniz. Və əgər kim istəsə, məqsədlərini yazandan sonra onları yoxlanış eləmək, mənə göndərə bilər. Mənə göndərin, mən baxım görüm düz yazmısınız məqsədləri ya yox. Çünki siz məqsədi səhv yazsanız, onlara nail ola bilməyəcəksiniz. Düsturlara əsasən yazmasanız, onlara nail ola bilməyəcəksiniz. Bu qədər. Amma çalışın bunu heç kimə göstərməyin də. Yəni məqsədi yazandan sonra ailədə heç kim onu görməsin, bilməsin. Məsələn, bu bloknotu məndən başqa heç kim götürə bilməz. Heç kim bunu içini açıb oxuya bilməz. Burada mənim məqsədlərim, kurslardan aldığım dərslər, sizə öyrətdiyim dərslər hamısı burdadır. Yəni bu qızıl qiymətinə olan bir şeydir mənim üçün. Və heç kimə icazə yoxdur ki, ona baxsın. Bu qədər. Bu dərsimiz bitdi. Məqsəd qoyun, planlamanı yazın, məqsədləri yazın. İnşallah ki, nail olun. Və biz sizlə növbəti dərsdə görüşəcəyik. Öyrənin. Görməm parmaya öyrənmişəm.